Mən dünyanın əvvəliyəm. Sonunda da mən olacam. Mübarək üzlü bir bozqurt, yanında da mən olacam. Mən Tanrının ol sözü ilə cana gələn, vuran qəlbi. Mən dünyanın son gözyaşı, son nəfəsi, duran qəlbi. Mən torpaqdan yaransam da, köküm, soyum göydən gəlib. Bütövlüyüm günəşdəndir. Bölünməyim aydan gəlib. Arzularım ulduzlardır, buludlar dərd ələmimdir. Yağış yağmur göz yaşlarım, xan çinarlar qələmimdir. Qılıncımı suya çəkdim, dünyanın tağı titrədi. Yurduma göz dikənlərin gözünün ağı titrədi. Qolum qaya, başım dağdı, sağım solum sıldırımlar, yaradana məktubumdu, alov dilli ildırımlar. Dünya boyda xəziniyəm, nə külünglər qazdı məni. Mən dünyanın tarixiyəm, Tanrı özü yazdı məni. Torpağı vətən eylədim, ocağımın odu Tanrı. Dilimdəki duaların, hər nəfəsin adı Tanrı. Türkün izi bu dünyanın hər qayası daşındadır. Həyat məndən başlayıbdır. Dünya Türkün yaşındadır. Türkəm Tanrı əmanəti, əsilliyim göydən gəlir. Milliyyətim Tanrıdandır. Ümmət olmam aydan gəlir.